Salam, xəbərlərə baxırsınız. Əvvəlcə anonslarla tanış olaq. AXCP üzvü Rövşən Quliyev həbs edildi. Bütün silahlarınızı verin, bəlkə hansısa əraziləri qaytararıq. Vova Vartanov. ANS Avropa Məhkəməsinə şikayətini geri götürdü. İndi isə daha ətraflı. Azərbaycan Xalq Cəbhəsi partiyasının üzvlərindən biri, uzun müddət partiyanın rəyasət heyətində təmsil olunmuş iqtisadçı Rövşən Quliyevin həbs olunduğu bildirilir. Azərbaycan Xalq Cəbhəsi partiyasının üzvü Rövşən Quliyev həbs edilib. Bu barədə məlumat verən Azərbaycan Xalq Cəbhəsi partiyasının sədri Əli Kərimlinin sözlərinə görə, Rövşən Quliyev fevralın 18-də həbs olunub. Onun evində axtarış aparılıb və şəxsi kompüterə götürülüb. Əli Kərimli Rövşən Quliyevin həbsini siyasi motivli sayır. O bildirib ki, ailəsindən aldığı məlumata görə Rövşən bəy Daxili İşlər Nazirliyinin baş mütəşəkkil cinayətkarlığa qarşı mübarizə idarəsinə aparılıb. Artıq ailəsi vəkil də tutub. Əli Kərimli qeyd edib ki, Rövşən Quliyev 5 il əvvəl səhhətində yaranan problemlə əlaqədar siyasi fəaliyyətdən uzaqlaşmışdı. Bu səbəbdən ailəsi onun müalicəsi ilə məşğul idi. Milli Məclisin bugün keçirilən iclasında yeni hazırlanan dövlət gerbi və dövlət himninin istifadəsi qaydaları haqqında qanun layihələri müzakirə olunub. Milli Məclisin bugün fevralın 19-da keçirilən iclasında yeni hazırlanan Azərbaycan Respublikasının dövlət gerbinin istifadəsi qaydaları haqqında və Azərbaycan Respublikasının dövlət himninin istifadəsi qaydaları haqqında qanun layihələri 3-cü oxunuşda müzakirəyə çıxarılıb. Dövlət himni haqqında qanun layihəsi 10 maddədən ibarətdir. Azərbaycan dövlət himninin ifa edilməsi, oxunması və dinlənməsi qaydalarını müəyyən edir. Qanuna əsasən prezidentin and içmə mərasimində Azərbaycan dövləti və xalqından ötürü mühüm tarixi hadisələr olduqda himn mütləq və musiqisinə uyğun tam ifa edilməlidir. Himn ifa edildikdə Azərbaycanın vətəndaşları onu ayaq üstə fərağat vəziyyətdə sona qədər dinləməli və ya mətninə uyğun olaraq oxumalıdırlar. Əcnəbilər və vətəndaşlığı olmayan şəxslər də himni ayaq üstə fərağat vəziyyətdə və sona qədər dinləməlidirlər. Bundan başqa Azərbaycanın dövlət himninin başqa dildə oxunması qanunla qadağan edilir. Gerb haqqında qanun layihəsi isə 9 maddədən ibarət. Orada gerbin istifadəsinə dair yeni məhdudiyyətlər müəyyənləşib. Layihəyə əsasən dövlət gerbi konstitusiya qanununa uyğun təsvir olunmalı və nəzərdə tutulan qaydada istifadə edilməlidir. Dövlət gerbinin oturulan, ayaq basılan və natəmiz yerlərə vurulması və ya həmin yerlərdə təsvir edilməsi qadağandır. Qanunun tələblərini pozan şəxslər inzibati xətalar məcəlləsinə, dövlət gerbi barədə təhqir edici hərəkətlər edən şəxslər isə cinayət məcəlləsinə uyğun olaraq məsuliyyət daşıyırlar. Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində basta.info.com saytının baş redaktoru Mustafa Hacıbəliyə qarşı qaldırılmış cinayət işi üzrə məhkəmə prosesi davam etdirilib. Məhkəmədən sonra olanlar isə həqiqətən acınacaqlı idi. Təsəvvür edin ki, ittiham tərəfinin gətirdiyi şahidlər nəinki şikayət etdikləri məqalənin heç şikayət etdikləri şəxsin belə adını düz deyə bilməyiblər. Fevralın 19-da Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Səbuhi Hüseynovun sədrliyi ilə basta.info.com saytının baş redaktoru Mustafa Hacıbəyliyə qarşı qaldırılmış cinayət işi üzrə məhkəmə prosesi davam etdirilib. Məhkəmədə ittiham tərəfinin cəlb etdiyi şahidlər Zülfiyə Babayeva və İlahə Xalidova ifadə veriblər. Vəkil Osman Kazımovun və Mustafa Hacıbəylinin suallarına cavab verən şahidlər məhkəmədə bildiriblər ki, onlar Gəncənin keçmiş icra başçısı Elmar Vəliyevlə bağlı yazıdan narahat olublar. Şahidlərin heç biri həmin yazıdan bir cümlə belə xatırlamayıb. Elmar Vəliyevin yıxılmasından yazılmışdı. Orada ixtişaşa çağırış var idi. Ona görə qorxdum deyə cavab veriblər. Mustafa Hacıbəyli bildirib ki, Elmar Vəliyevin yıxılması sərlövhəli məqalə istintaq tərəfindən ekspertizaya təqdim olunub. Lakin istintaqın özünün cəlb etdiyi ekspert rəy verib ki, bu məqalədə hər hansı çağırış yaxud qanun pozuntusu yoxdur. Bu yazı ötən illərdə Elmar Vəliyevdən şikayətçi olan müxtəlif vətəndaşların şikayətlərini əks etdirir. Şahidlər məqaləni səhv salıblar. Hakim bir neçə dəfə şahidə ünvanlanmış suallara cavab verməyə çalışıb. Vəkil Osman Kazımov buna etirazını bildirib. Şahidlərin ifadələri dinlənildikdən sonra Mustafa Hacıbəyli onların ifadələrinin yalan olduğunu bildirib. Bu ifadələrin sübutlar siyasından çıxarılması barədə vəsatət qaldırıb. Məhkəmə məsələyə sübutların qiymətləndirilməsi mərhələsində baxılacağını qeyd edərək vəsatəti baxılmamış saxlayıb. Məhkəmə prosesi fevralın 21-də saat 9:30-da Mustafa Hacıbəylinin ifadəsi ilə davam edəcək.
Məhkəmə iclasından sonra jurnalistlər şahidlərdən açıqlama almağa cəhd etsə də, həm Zülfiyə Babayeva, həm də İlahə Xalidova açıqlama verməkdən imtina etməklə kifayətlənməyərək, nədənsə öz üzlərini gizlətməyə çalışıblar. Hacı Bəylinin müsahibəsindən siz idim narahat olan? Xahiş edin, jurnalistlə müsahibə verin. Yox, mən deyil. Necə siz deyildiniz? İndi bayaq məhkəmədə... Məni çəkmədirəm. Bayaq məhkəmədə siz deyildiniz, yəni ki, bəs həyəcanlanmışam, narahat olmuşam. Siz zaxır. Mübariz deyil onun adı, Mustafa'dır. Adım sizi öyrədərdilər də. Müsahibə verə bilərsiniz məhkəmə prosesindən bağlı. Siz şahid deyildiniz, siz axı prokurorluğa şikayət vermişsiniz. Am demədiniz, bəs mən narahat olmuşam, mən nikaram qalmışam. Mustafa Mehdi. Mustafa Hacı Beyli. Hacı Beyli yox, Mehdi. Mehdi vadın adam yox idi orada. Baxdı məhkəmədə onda. Xanım, mən sizi tanıram da məhkəmədə görmüşəm sizi. Siz özünüz şikayət vermişsiniz. Necə? Niyə səbələşirsiniz? Narahat oldunuz yenə. Mən şikayət edəcəm, siz mənə çəkdiniz. Eləyin də. Söyrəşmişsiniz onu şikayət eləməyə yalandan. Ne oldu? Alo. Mehdi otobüsü konuşuyorum. Ben dikkat edeceğim. Əsəbləşmə, xanım. Bütün silahlarınızı verin, bəlkə hansısa əraziləri qaytararıq. Bu sözləri Qarabağ müharibəsinin iştirakçısı ermənilərin ilk kəşfiyyat dəstəsinin komandiri Vova Vartanov deyib. Bütün silahlarınızı verin, bəlkə hansısa əraziləri qaytararıq. Bunun müsahibəsində Qarabağ müharibəsinin iştirakçısı ermənilərin ilk kəşfiyyat dəstəsinin komandiri Vova Vartanov deyib. Sülh bağlayıb ərazilərin bir hissəsini qaytararaq Azərbaycanla münasibət qurmaq daha yaxşı olmazdımı sualına cavab verən Vartanov deyib ki, bu qeyri-mümkündür, heç bir rayonu heç nəyli dəyişmək olmaz. Kəlbəcəri vermək intihardır, bu bizi bölmək və ayrı-ayrılıqda məhv etmək imkanı əldə etmək deməkdir. Biz bu axmaqlığı etməyəcəyik. Qubadlı, Cəbrayıl, Füzuli Kürçayının vadisidir, onları güzəşdə geçsək, sizə böyük zirehli texnika, piyada, artilleriya qüvvələri ilə manevr etmək imkanı vermək, Qarabağ cinahdan mühasirəyə almaq imkanı vermək deməkdir. Füzulini ələ keçirsəniz, elə bir yerə çatacaqsınız ki, ən bəsit güllələrlə belə Qarabağa atışı tuta bilərsiniz. Nəyisə qaytarmaq olar, sizin bütün zirehli texnikanız, 560 tank, bütün artilleriya və raketləriniz müqabilində sizə nəyisə güzəşdə gedə bilərik, deyən Vartanov konkret olaraq nəyi nəzərdə tutduğunu dəqiqləşdirməyib. O deyib ki, ermənilərin 85%-i onun kimi düşünür. Aynız şirkəti Avropa Məhkəməsinə şikayətini geri götürüb. Buna səbəb şirkətin rəhbərliyinin başqa sahələrdə olan biznesinə təhlükənin yaranması göstərilir. Aynız yayın və media şirkətinin rəhbərliyi təxminən 2 il öncə Avropa Məhkəməsinə göndərdiyi şikayəti geri götürüb. Aynız televiziya kanalının və Aynız CM radiosunun lisenziyasının ləğvi barədə qərarları qanunsuz və əsassız hesab edən şirkət rəhbərliyi Ali Məhkəmənin qərarından sonra Avropa Məhkəməsinə müraciət etmişdi. Şikayətdə ANS-ə münasibətdə Avropa Konvensiyasının 6 və 10-cu maddələrinin pozuntusunun tanınması istənilirdi. Məlumata görə ANS-in Avropa Məhkəməsinin şikayəti barədə məlumat yayılandan sonra şirkət rəhbərliyinin başqa sahələrdə olan biznesinə təhlükə yaranıb. Şirkətin prezidenti Vahid Mustafayevin qol saatları, qida sənayesi ilə bağlı biznesi var. O düşünüb ki, geri çəkilməsə onları da itirə bilər. Ona görə də şikayətini geri götürmək məcburiyyətində qalıb. Qurumun şikayətini hazırlayan vəkil Fuad Ağayev bu barədə sualı cavablandırmaq istəməyib. Xatırladaq ki, ötən həftə Vahid Mustafayev Meziyə ANS-in fəaliyyətinin bərpası istiqamətində işlər getdiyini bildirib. Dağlıq Qarabağ münaqişəsinin həllinə dair yeni əlaqələr hazırlanır. Bu sözləri Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov deyib. Rusiya, ABŞ və Fransadan olan həmsədrlər sıx əlaqədə işləyirlər. Onlar Ermənistan və Azərbaycan liderləri Xarici İşlər Nazirləri ilə görüşüblər. Yeni əlaqələr hazırlanır. Bunu Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov, Moskvada Slovakiyalı həmkarı ATƏT-in fəaliyyətdə olan sədri Miroslav Layçıqla görüşdən sonra deyib. Onun sözlərinə görə Ermənistanda bu yaxınlarda yeni hökumət formalaşdığını nəzərə alaraq bu mərhələ həll proseslərini nə qədər dərinlə mümkünlüyünü başa düşmək üçün bir az əlavə vaxta ehtiyac var. Həmsədrlər və ATƏT yalnız diyaloq üçün şərait yaratmağa kömək edə bilər. Qərarlar tərəflər arasında birbaşa danışıqlar,
birbaşa söhbət zamanı qəbul edilməlidir, deyə Sergey Lavrov qeyd edib. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev fevralın 19-da Avropa Komissiyasının Hərəkətlilik və Nəqliyyat üzrə Baş Direktorluğunun rəhbəri Henrik Hallalayın başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Çərşənbə axşamı Prezident İlham Əliyev Avropa Komissiyasının Hərəkətlilik və Nəqliyyat üzrə Baş Direktorluğunun rəhbəri Henrik Hallalayı qəbul edib. Görüşü mövzusu nəqliyyat sahəsində Azərbaycan-Avropa İttifaqı əməkdaşlığı olub. Rəsmi məlumatda deyilir ki, tərəflər turizm və digər sahələrdə böyük potensiala malik olduqlarını, ölkə aeroportlarının texniki təminatının səviyyəsini müzakirə ediblər. Həmçinin şimal-cənub və şərq-qərb nəqliyyat dəhlizlərinin inkişafı perspektivləri müzakirə edilib. Rusiyanın paytaxtı Moskva şəhərində Azərbaycan və Çeçen ağsaqqallarının görüşü keçirilib. Rusiyanın paytaxtı Moskva şəhərində Prezident Hoteldə Azərbaycan və Çeçen ağsaqqallarının görüşü keçirilib. Görüşdə Azərbaycanın Rusiya Federasiyasındakı səfiri Polad Bülbüloğlu, diplomatik korpusun əməkdaşları, Azərbaycan diasporunun təmsilçiləri və Çeçenistan Respublikasının Moskvadakı daimi nümayəndəsi Bekxan Taymazxanov iştirak ediblər. Görüşdə Moskvada azərbaycanlılarla çeçenlər arasında baş vermiş insident müzakirə olunub. Qeyd edək ki, fevralın 14-də Moskvada azərbaycanlı Yaşar Əliyev məxsus nüyalit kafesində soydaşlarımızla Çeçen icmasının nümayəndələri arasında kütləvi dava olub. İnsident zamanı ölən və xəsarət alanlar olub. Bugünlük və bu saatlıq bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.